cinə şeytan oxşayırsan, Qamlo. Oxşaram da, hə? Sən ki belə lən tərpənirsən. Bu gün sabah qəbrimizin üstündə yasin oxuyacaqlar. Məşək Kəmili göndərdilər o dünyaya. Kimi? Məşək Kəmili? Bəli. Məşək Kəmili. Niyə durumsan? Nəyi gözləyirsən? Gözləyirsən ki, gəlib yaxalasınlar. Ondan sonra ayıləsən? Onun günahı nə idi? Heç nə. Biraz mal qarası, yarım ilxatı vardı. Adını qoydular Qulaq. Nə? Qulaq, qulaqlayıb göndərdilər o dünyaya.